Salam, biz Salih Qazqılmaq Kənd Kitabxanasının kitabxanacısı Əbilova Fidan. 6 dekabr. Azərbaycan rabitəsi zəngin tarix köklərə malikdir. Belə ki, müzakirələr dövlətinin iqtisadi və siyasi böhrandan qurtarmaq üçün Qazan xan hələ 1303-cü ildə pot sahəsində istehsal həyatı keçirmişdir. 1501-ci ildə Şah İsmail Xətai tərəfindən Poç rabitəsinin dövlət səviyyəsində təşkilinin təməli qoyulmuşdur. 1881-ci ilin 6 dekabr tarixində isə Nobel qardaşlarının cəmiyyət tərəfindən Azərbaycanda rəsmi olaraq ilk telefon xətti istismara verilmişdir. Rabitə sahəsi üçün böyük önəm kəsb edən 6 dekabr tarixi 15 ildir ki, möhtərəm prezidentimiz cənab İlham Əliyevin İmzaladığı müvafiq sərəncama uyğun olaraq rabitə və informasiya texnologiyaları sahəsi işçilərinin peşə bayramı kimi qeyd olunur. Heç şübhəsiz ki, Azərbaycanda rabitə inkişafı ümumi lider Heydər Əliyevin adı ilə bağlıdır. Ulu öndərimiz Heydər Əliyevin Respublikaya rəhbərliyinin birinci mərhələsini əhatə edən həmin dövrdə rabitənin inkişafı üzrə bir sıra mühüm qərarlar qəbul olunmuşdur.